Dedi qoyun əmimlə özüm danışım. Gəldi dolandı əmisinin başına. Əmi, getməyin olsa da fikr et mənə, ondan sonra get. Bağla qollarımı, ver düşmənə, ondan sonra get. Aldı o balanı, bastı bağrına. Qızım, sizi bu çöldə qoyub hara gedirəm? Haram var, hansı səmtə gedim? Belə danışma, qeyrətim məni öldürür. Səhəri gün, səhəri gün gəldi döyüş vaxtı, dözə bilmirdi Əli Əkbərin şəhadətinə, Qasımın şəhadətinə. Gəldi, ağa, mənə də icazə ver. İmam Hüseyn baxdı, dedi: "Əntə sahibu livai. Sən mənim ələmimin, bayrağımın sahibisən, Əbəlfəz. Sən diyan, sən hara gedirsən?" Deyir elə ki İmam Hüseyn dedi: "Sən ələm sahibisən." Qoluna güc gəldi. Qoluna güc gəldi.